və daha bir son xəbərə görə ermənlərin yaşayış məntəqələrini atəşə tutması nəticəsində daha bir mülki şəxs həyatını itirib. Düşmənin silahlı qüvvələrinin atdığı top mermisi Tərtər şəhəri Üzeyir Hacıbəyov küçəsində yaşayış evinə düşüb nəticədə ev sahibəsi Aynur Mehdiyeva həlak olub. Qeyd edək ki, bu gün Ağdam rayonunun Qaradağlı kəndində tibb məntəqəsinə düşən top mermisinin qəlpələrindən kənd sakini 23 yaşlı Elməddin Sarıyev fəlakət olub, məntəqənin binası dağılib və ərazidəki sakinlər təxliyə edilib.